Ulu ozanlar, usta daşıqlar, sinəsi hikmət dolu dastan sinə babalar, dili laylalı sinə dəftə nənələr yurdudu qayın qədim borçalı elləri. Çoxlarını tanıram o eldən, o obadan, çox ocaqlar, çox ailələr tanıram. Sazlı sözlü ocaqlardan biri də baş keçidin Qızıl Kilsə kəndində Omar dədənin və xanım nənənin ocağıdır. O ocaq ki, şair səadət buta yetirib, o ocaq ki, şair İladi Öməroğlu Nəbi Borçalı Səringül Sadə yetirib. Çox maraqlıdır ki, bu ocaqda hər kəs şiir yazır və çox da gözəl bir-birlərinlə deyişmələr var. Hətta bunların bir ailənin yaradıcılığını həsr olunmuş kitabları da dərc olunubdur, işığızı görübdür. Mən indi sizə Omar Baba ocağının qələm əhlləri İladi Öməroğlunun və Səringül Sadənin deyişmələrini təqdim edəcəm. İladi Öməroğlu, dünyanın sən aman diləsən, amanımı verər? Çarəsiz dərdinə dərmanımı verər? Səhərə bağışlayar ümmanımı verər? Yazığımı gələr sənə dünyanın? İşini gücünü ahüzar eylər, nadanı güldürər, sən xar eylər, yeyib içdiyin zəhrimar eylər, yazığımı gələr sənə dünyanın? Milçəyi böyüdüb filə döndərər, hər ötən gününü ilə döndərər, üzünü soldurub külə döndərər, yazığımı gələr sənə dünyanın? Görək, İladi Öməroğlunun bacısı Səringül Sadə nə cavab verir bu şeirə? Səringül Sadə: mən aman istədim, divan eylədi. Nuhun tufanını yalan eylədi. Onu dağıdaram, güman eylədi. Yazığı gəlmədi mənə dünyanın. Bəxti iqbalımı yana döndərdi, yığdı dərd qəmini mənə göndərdi, göydən o dələdi, alov endərdi, yazığı gəlmədi mənə dünyanın. Hələ görünməmiş bir qan eylədi, gerçək bir ömrümü yalan eylədi, Səringül qəddini kaman eylədi, yazığı gəlmədi mənə dünyanın. Yazığı gəlmədi mənə dünyanın. Mənə dünyanın.